Binəqədi rayon polis idarəsi 40-cı polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Xocasən və Sulutəpə qəsəbələri arasında avtomobillərin şüşələrini sındıraraq nəqliyyat vasitələrinin salonlarından oğurluq edən Salyan rayon sakini Tərlan Abdullayev tutulub. Ətrafında həyata keçirilən əlavə tədbirlərlə onun Binəqədi rayonunda 5, Qaradağ və Yasaman rayonlarında isə 2 avtomobildən pul, telefon, magnitofon və digər qiymətli əşyalar oğurladığı müəyyən edilib. Tərlan Abdullayev saxlanılan zaman üzərindən narkotik vasitə olan heroin də aşkar edilib. Xocasən Sultanı qəsəbəsində və Qaradağ ərazisində maşından şüşəsini sındıraraq, əşyaları götürüb, sataraq istifadə edilmişəm. Və əməlimə görə çox peşmanam. Saxlanılan şəxs barəsində 40-cı polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, əməliyyat istintaq tədbirləri davam etdirilir.